Hello everyone, herkese selam. İngiliz senen 4. sınıf iş defterinin nöbeti sayfasını izah edirəm. Sayfa 49'a geldik əziz izleyiciler. 49'da 2 tapşırıq verilibdir. Gəlin görək, 1-ci tapşırıqda nə deyilir? Write the animal sounds. Deyib ki, heyvanların səslərini qeyd edin. Yəni, hansı səslər çıxardır, onu qeyd edin. Example nümunə olaraq veriblər. İlan his. Bu səsi çıxartdığına görə burada qeyd ediblər. Bunları uzatmağıma ehtiyac yoxdur. Zaten kitabda da qeyd olunubdur. Gəlin baxaq. Kitabda baxın, görürsünüz. Səhifə 55-i açsanız görərsiniz ki, itdir, cücədir, daha sonra bayquşdur, dovşandır, it zətirə və s. Bunlar hansı səsləri çıxardırlarsa heyvanlar o səslərdə qeyd olunubdur. İndi isə tapşırığımıza qayıdaq. Hansı səsləri çıxardırsa onları siz burada qeyd edərsiniz. Növbəti tapşırığa baxaq. Nədir 5-ci tapşırıqda? Write 6 sentence about your favorite animal. Deyir ki, sevimli heyvan haqqında 6 cümlə yazın. The questions can help you. Növbəti cümlədə də deyir ki, cümlələr sənə kömək edə bilər. Yəni, bu suallar sənə kömək edə bilər. Gəlin, baxaq, görək. What is your favorite animal? Sənin, deyir, sevimli heyvanının, daha doğrusu heyvanın nədir? Sizin sevimli heyvanınız nədirsə, onu qeyd edirsiniz. Misal üçün, birinci cümlə zaten verilibdir nümunə olaraq. My favorite animal is, sadəcə olaraq siz burada sevdiyiniz heyvanın adını yazacaqsınız. Mən misal üçün, mənim itim olduğuna görə, mən onu qeyd edəcəm. Sevimli heyvanım dogdur, yəni itdir. A dog qeyd edirəm. Daha sonra, my favorite animal is a dog. İkinci cümlə, what is its name? Deyir, onun adı nədir? Onun adı, its name də qeyd edə bilərəm. His name də qeyd edə bilərəm. Mən itimin cinsiyyətini bildiyimə görə his name olaraq qeyd edəcəm. His name is Jesse. Onun adı Jesse'dir. Burada mən hissi qeyd etməklə artıq vurğulayıram ki, mənim itimin cinsiyyəti erkəkdir. Növbəti cümləyə baxaq. How old is it? Onun neçə yaşı var? Qeyd edək. His ismini qeyd etdik. He bu cümlənin baş hərfi nəsə düzgün qeyd olunmur. He is 10 years old. Onun 10 yaşı var. Növbəti cümlə. What color is it? On hansı rəngdədir? Nə rəngdədir? Sarı rəngdədir. It is yellow color. Və yaxud da his yellow. Növbəti 5-ci cümləyə baxırıq. What does it like eating? O nə yeməyi xoşlayır? Əlbəttə o ət yeməyi xoşlayır. Qeyd edək. My dog likes eating meat. Növbəti cümləyə baxaq. What can your favorite animal do? Nədir? Sevimli heyvanın nə etməyə bacarır?
Daily day. My favorite animal. My favorite. Animal can run fast. Benim sevimli hayvanım sürekli kaçmayı bacarır. Daha sonra növbəti cümlə. Why do you like it? Sən onu niyə xoşlayırsan? Because it is lovely. Çünki o sevimlidir. Belə mən misal üçün öz sevimli itim haqqında, daha doğrusu heyvan haqqında məlumat yazdım. Siz də sizin sevimli heyvanınız nədirsə, onun haqqında bir iki cümlə qeyd edə bilərsiniz. Bu qədər əziz dəyicilər, səhifə 49-un sonuna gəldik. İndi isə keçək səhifə 50-yə. Səhifə 50-yə gəldik, əziz dəyicilər. Gəlin görək, səhifə 50-də nə deyilir, hansı çalışma verilib. İki çalışma verilibdir, əziz dəyicilər. Birinci çalışmada nə deyir? Write answers to the following questions. Bir aşağıdakı sualları cavablandırın. Gəlin görək. Birinci cümlə nədir? Can a lion fly? Deyir ki, şir uçmağı bacarır. Sizcə şir uçmağı bacarır? Əlbəttə xeyir, bacarmır. Bunu biz inkar edirik. Belə bir cümlə qeyd edirik. Yazırıq ki, no, xeyir. A lion cannot fly. Şir uçmağı bacarmır. İkinci cümlə. What can a lion do? Deyir, nə etməyi bacarır? Yazaq. A lion can run fast. Sürətli qaçmağı bacarır. Üçüncü cümlə. Can a zebra run? Deyir ki, zebra qaçmağı bacarır. Əlbəttə, niyə bacarmasın? Zebra can run. Təsdiq cümlə olduğuna görə qarşısında yes də qeyd edə bilərik. Yes. A zebra can run. Dördüncü cümlə. What can a crocodile do? Deyir, timsah nə etməyə bacarır? Əlbəttə, üzməyə bacarır. A crocodile crocodile can swim. Krokodil üzməyi bacarır. Beşinci cümlə. Can a monkey swim? Meymun deyir, üzməyi bacarır. Xeyir. No. A monkey cannot swim. Meymun üzməyi bacarmır. Növbəti 6-cı cümlə. What can a monkey do? Deyir ki, meymun nə etməyi bacarır? Əlbəttə, tullanmağı bacarır. A monkey can jump. 7-ci cümlə. Can an elephant fly? Fil uçmağı bacarır. Əlbəttə, xeyir. No. An elephant cannot fly. Növbəti cümlə. What can an elephant do? Fil nə etməyə bacarır? Gəlin baxaq.
Vaxt bitti əziz izləyicilər, növbəti cümləyə keçək. Nədir? What can an elephant do? Fil deyir, nə etməyə bacarır? Gəlin qeyd edək, belə bir cümlə yazaq. An elephant can run fast. Sürətli qaçmağı bacarır. Və yaxud da cəhd qeyd edə bilərsiniz. Belə, indi keçək növbəti tapşırığa. 7-ci tapşırıqda nə deyir? Read and write. Nədir burada? Write. Başım qarışdır. 5 questions. Nə deyir? Oxuyun və 5 sual cümləsi yazın. Gəlin baxaq. I see 3 puppies. Deyir ki, mən deyir, görürəm 3 bala. They are white and black. Onlar deyir, ağ və qaradır. They like milk very much. Onlar südü çox xoşlayırlar. They can jump and run. Onlar tullanmağı və qaçmağı bacarırlar. They are very funny. Onlar çox sevimlidirlər. They love their mother. Onlar analarını sevirlər. Their ears are long. Onların qulaqları uzundur. Their noses are black. Onların burnu qaradır. Their eyes are brown. Gözləri qəhvəyidir. They are lovely. Onlar sevimlidirlər. Gəlin indi bunlara aid 5 sual cümləsi qeyd edək. Misal üçün, birinci cümləyə sual verə bilərik. How many do you see puppies? Sən neçə bala görürsən? Belə bir sual verə bilərik. How many do you see puppies? İkinci növbəti sual, misal üçün, they can jump and run. Onlar hoppamağı və qaçmağı bacarırlar. Bu cümləyə sual versək, onlar what can they? Onlar nə etməyə bacarırlar? Üçüncü, misal üçün, they love their mother. Onlar analarını sevirlər. Bu cümləyə sual verək, do they love their mother. Onlar analarını sevirlər. Dördüncü cümləmiz. Deməli, hansı cümləyə sual verək? Their noses are black. Onların burunları qaradır. Gəlin bu cümləyə sual verək. What color are their noses? Onların burunları nə rəngdədir? 5-ci cümləmiz. Eyes, gözlərinə sual verək. Their eyes are brown. Gözləri qəhvəyidir. What color are their eyes? Onların gözləri nə rəngdədir? Belə, mən nümunə olaraq 5 cümlə yazdım, sual cümləsi yazdım. Siz də hansı cümləni istəyirsinizsə, ona sual verə bilərsiniz. Mən sadəcə olaraq bunları nümunə olaraq qeyd etdim. Bu qədər əziz izləyicilər, səhifə 50-nin də sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər, videonu bəyənməyi, həmçinin fikirlərinizi bildirməyi unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.